elə insan var ki, məsələn, heç Azərbaycan haqqında məlumatı yoxdur. Məsələn, elə insan var sırf ermənində öz ölkəsi haqqında heç bir məlumatı yoxdur. Ki, gəlib Azərbaycana Azərbaycanı tərifləyir, hər şeyindən razı olduğunu bildirir. Amma mən yəni, nə dərəcədə olsa onun səmimiliyinə inanmıram. Bəlkə də hansısa bir ölkə tərəfindən yer edilmiş bir siyasət də ola bilər. Amma yenə də deyirəm də, özüm də baxdım yanın çıxışını, izlədim. Səmimiliyinə inanmıram. Ki onu qaytarsınlar, o ziqəmi alsınlar. Onu versinlər, onu alsınlar. Ürəyim partladı mən onu görəndə. O yoldaşının da boynuna qolunu salmışdı ha. Onda laf dəli oldum. Elə onu versinlər, onu alsınlar da. Kim alsınlar? O iki nəfərimizi götürüb. Ziqəmlə adında bilmirəm də. Hə. O iki nəfəri mən görəndə dəli oluram, onu görəndə dəli oluram. Onu özümdə bax burada oluram. Onu versinlər, onlar alsınlar. Ondan yaxşı nə ola bilər? Siz ümumiyyətlə necə baxırsınız? Bax, Azərbaycana gəlib sığınacaqsınız deyir ermənilər. Pis. Pis baxıram. Helə-helə olur da, elə yavaş-yavaş gəlib, o nə, ən yaxşı dünən deyir, ən yaxşı yerdə qalıram. O birisi də qalırdı, getdi nə dedi bizdən? Getdi nə dedi? Pis baxıram. Xeyr, şəxsən mən qəbul eləmirəm. Ermənilərin bura gəlməyini mən qəbul eləmirəm. Yəni sınanacaq, onu qəbul eləmirəm. Sadəcə bir vətəndaş kimi də deyə bilərəm, qeyri-hökumət təşkilatının rəhbəri kimi də deyə bilərəm. Əgər kimsə sənin qapıba gəlir, əlini uzadırsa, sığınacaq istəyirsə, o mütləq verilməlidir. Və onda mən həmişə təəccüblənirdim ki, və özüm də orada soruşurdum ki, görürsən Azərbaycandan kimsə siyasi sığınacaq istəyib, nə qədər araşdırıb tapmamışdım, kimsə gəldi bizdən siyasi sığınacaq istəyir. Azərbaycanın həmin insanlara sığınacaq verməsi hökumətin müsbət hal kimi qiymətləndirir. Ki, hər halda elə qarşılanmalı idi, ən azından beynəlxalq publika üçün. Normaldır, baxmayaraq ki, mən də millətçiyəm, mən də erməni bir mənə olaraq bizim düşmənimizdir. Amma mütləq ki, elə qarşılanmalıdır. Bu bizim tarixi ənənəmizdən də gələn bir şeydir ki, elə də qarşılanmalıdır, elə də olmalıdır. Bizdən də ora o formada gedən olsa, onlar da bizə görə yox, beynəlxalq ictimaiyyətdə özlərini elə tanıtmaq üçün onlar da onu göstərərlər hər halda. Yalandan da olsa göstərərlər. Amma indi o elə bir şeydir ki, yenə deyirəm, bizim ənənəmizdən, yəni tarixi ənənəmizdən elədir ki, qonağa hörmət olunmalıdır hər halda. Sadəcə olaraq adamı pis gələn odur ki, biz özümüz otellərə yaxın düşə bilmirik. Ermənilər gəlir orada, lüks səviyyədə yaşayırlar. Adama biraz ağır gəlir gəlməyinə. Amma ki, indi yenə deyirəm, beynəlxalq publikasiyonu hər halda elə olmalıdır. Ümumiyyətlə, ermənilərə bax, Azərbaycanda sığınacaq verilməsində bir vətəndaş kimi necə münasibət bəsləyirsən? Yaxşı münasibət bəsləmirəm. İstəməzdim. Hər axşam televizorda verilirlər. Münasibətiniz necədir buna? Yəni, sığınacaq istəyir də ona nə demək olar? Yəni, bizim dövlətdən sığınacaq istəyir. Bir onu biləm ki, yəni bu dünyanın liboy yerində var, düşmən olsa da sığınacaq verilməlidir. Onlarda vəziyyət pisliyi, onlar şey məcbur qalıb biz tərəfə keçirlər. Biz də onlara biz də onları onların özü kimi yox. Yəni demokratik şəkildə qarşılayırıq deyənə biz bir növ xarici ölkələrə bir nümunə kimi bu hərəkət edirik. Amma mənim fikrimcə onun heç bir faydası yoxdur. Çünki Avropa Şurasının özü bizə qarşı bir dəqiqənin özü çox düşmən mövqeyi bəsləyir bir dəqiqənin özü. Bizim özümüz də yəni aksiyalar oldu, xəbəriniz var da yəqin ki. Gəlməyinə normal baxıram, gəlsin da. Bir dənə, iki dənə haradasa ola bilər, o da ki, nümunə kimi. Biz göstərək ki, həqiqətən də bizdə demokratiya var, düşmənə qarşı biz düşmən mövqeyi, onların mövqeyini sərgiləmək. Düzgün deyirik, humanistik. Bu humanistik deyirik, özümüz alladırıq. Yenə bu belə silsilə gedəcək. Biri də gəldi, yer verdik, nədir, yadıza gəlir, razı belə getdi orada, dedi ki, Azərbaycanda bizi incitdilər, işgəncə verdilər, nə bilim, nə. Belə söhbətlər açıldı da, indi də dedilər. Biz humanist olaraq qalırıq, dostla düşməni tanımırıq. Həmin o düşmən yenə libasını dəyişir, necə belə deyim də, sizə loru dildə, oğru gedir, oğurluq eləyir, deyir, sonra oğru döyürəm, nə bilim, möhtacım vardı, oğradım. Elə-belə bir şeydir. Yəni, 100 ildən sonra həmin gənə bu olacaq, biz həyatda olmayacaq. Valla, mən nə deyim, bilmirəm, söz tapmıram, deyim. Hər bir insan vətəndaşdır da, düşmən də olsa, dünya birliyi var da, dünya birliyi, dünya hüquqları var.
bunların deməli şeyində nəzdində bunu həll eləmək lazımdır. Yəni bu düşməncəsinə nə olsun ki Hitler də SSRİ ilə müharibə eləmişdi də, görür nə qədər genosid eləmişdi. Ona hamı onun əsirlərinə heç kim toxunmurdu. Yəni qanunla hamısını həll eləyirdilər. Belə mən buna belə baxıram. Əgər belə bir proses baş verirsə, indi dünya dövlətləri necə deyim, azad fikir var. O gəlsin öz fikrini bildirsin. Qulaq asa. Yəni siz istəyirsiniz sığınacaq gəlib Azərbaycanda sığınacaq tapsın ermənilər. Yəni biz bildiyimiz kimi bütün bizim dövlətdə də yəni bizim prezident aparatında, bizim dövlət siyasətində bu məqsəd yəni bu fikir var ki, kim istəyirsə əgər bizim dövlətimizi, bizim yəni ki sərhədimizi tanıyırsa, hər bir insan gəlsə dövlətimizdən sığınacaq istəsə, biz ona o şəraiti yaradarıq. Ona görə də niyə də olmasın? O gəlsin bizim torpaqlarda yaşasın. Ermənilər görürlər ki, günah onlardadır. Azərbaycanlılarda günah yoxdur. O cümlədən də şey, vəziyyətləri də pisdir, çətin vəziyyətə düşüblər. Başqa çıxış yolları yoxdur. Ona görə də onlar Azərbaycana sığınırlar, gəlirlər. Hətta bu yaxında işitdim ki, Gürcüstana bir polis vətəndaşı gəlib, bir qonaq kimi. Sonra oradan da perevoz olub gəlib Bakıya. Bakıda hətta belə də eşitmişəm ki, gəlib yanımda nümayəndələr olub, mağazından aynı oyuncaq alıb gedib yaşadır, qaldıq evinə. Burada qəbul ediblər. Bizim millət qonaqpərvər millətdir. Yox, düzgün deyil. Vətəndaş kimi düzgün hesab olunur. Düzgün deyil. Bunun dağında hansısa oyunlar var, hansısa işlər var. Yəni o biz bəlkə də bilmirik. Bilmədiyim şey haqqında da danışmaq biraz düzgündür. Bildim, o xəbəri eşitdim, biraz çox məyus oldum. Mən o haqqda belə bir söz deyə bilərəm sizə ki, necə ki Azərbaycanı müxalifət olan insana, müxalifətçilərə baskı edirlərsə Ermənistan, düşmən bir ölkə müxalifətçilərini özümüzdə saxlamaq düzgün deyil. O da insandır, sadəcə olaraq o qayıt gəlibsə bura vətəninə xəyanət edib. Belə çıxır, indi bizimkilər də ürək yumuşaqdır, qəbul ediblər, bilmirəm valla, özləri bilən məsləhətdir.